Salam, mən çörək yemədən çəki ata bilirəm, amma şirinsiz dayana bilmirəm. Yox, bilirsiniz necə? Bu gün xanım pasiyentim var idi, mənə müraciət elədi ki, mən diyetdə istəyirəm xəngəl yeyim, arada bir məni bişirdi. Arada bir xəngəl yeyim, pirog yeyim. Dedim ki, baxın, təsəvvürünüzə gətirin ki, indi mənim stolun üstündə izah edəcəm, başa düşəcəksiniz. Stolun üstündə hal-hazırda su var. Bir stəkan su var. Və indi mən hal-hazırda qabağa doğru əyilib o suyu götürəcəm. Eyni o sudan digər otaqda da var. Baxın, əlimi uzadıram, götürürəm suyu. Görürsünüz necə rahatdır, asandır mən o suyu götürmək. Eyni sudan, eyni tərkibli sudan heç bir fərqi yoxdur. Bir stəkanda o bir otaqda var. İndi mənim qabağımda 2 dənə yol var. Mən əlimi atıb o suyu götürüb içə bilərəm və yaxud da gedib o otaqdan o suyu götürüb içə bilərəm. Siz hansını seçərsiniz? Yəni özünüzə rahat olanı seçəcəksiniz. Əlinizi belə qabağa atıb onu götürüb içdiniz. İndi gəlin bunu bədənə köçürdək. Baxın, siz şirniyyat qəbul edirsiniz və şirniyyat bədəniniz üçün o qədər asan mənimsənilən enerjidir ki, əlini atacaq, onu bax belə götürüb istifadə edəcək. Və bir də digər otaqdakı su, yəni yağ yandırma prosesi. Yəni ayağa qalxmalısınız, otağa keçməlisiniz və s. Bu çətindir də. Siz özünüz ümumiyyətlə bədən deyilsiniz, deyək ki, məntiqinizi işlədib daha rahat eləyərsiniz. Da bax məsəl üçün belə eləyərsiniz və belə eləyərsiniz və suyu içərsiniz də, düzdür. Mən otağa getmədim ki. Bədən də eyni şey eləyir də. Buradan buna glukozanı verirsiniz. Nə qədər? Və deyirsən ki, yağ yandır. Niyə yandırım? Mən o bir otağa niyə keçim? Axı burada əlimin altında su varkən. Başa düşürsünüz? Və sonra da deyirsiniz ki, mən niyə arıqlamıram? Mən niyə falan şey yeyirəm, arıqlamıram? Ya şirniyyatsız qala bilmirəm, arıqlamıram. Normaldır. Da gündəlik mənim əlimə su verdilər. Mən də bunu içdim. Mən niyə o bir otağa keçim?